Salam, Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Laçın yolunda həqiqətən də 6-cı gündür ki, Azərbaycanlı fəalların etiraz aksiyası davam edir. Bu etiraz aksiyasının məqsədləri prinsipcə Azərbaycanın maraqlarına uyğundur. Azərbaycanın istər hökumət olsun, istər ictimai fəallar olsun, istər müxalifətçi olsun, haqqı var ki, tələb eləsin ki, Azərbaycanın bütün güşələrində, o cümlədən Qarabağda işğal altında olan ərazilərdə də ekoloji tarazlıq təmin olunsun. Haqqı var tələb eləsin sülh məramlarının qanunsuz hərəkətlərinin durdurulmasını və Qarabağın üzərində ümumiyyətlə suverenliyimizin bərpası istiqamətində istənilən tələbi biz irəli sürməkdə haqlıyıq və mən inanıram ki, həmin o aksiyadakı gecə-gündüz iştirak edirlər bu insanlar yəqin ki, siyasi baxımdan bizimlə əks düşərlədilər hökumətə yaxın adamlardır, amma mən onların motivlərini şübhə altına almaq istəmirəm. Onlar inanırlar ki, Azərbaycanın milli maraqları üçün mübarizə aparırlar. Amma çox təəssüf ki, nəticələr fərqlidir. Çox təəssüf ki, bax bu sadə insanların, bu aksiyada iştirak edən insanların etdikləri fədakarlıqlara baxmayaraq, biz siyasi baxımdan analiz eləsək, görəcəyik ki, nəticələr çox təəssüf ki, Azərbaycanın xeyrinə olmayıb. Nə baş verir? Deməli, ilk gündən elə Azərbaycanın özünə yaxın kütləvi informasiya vasitələri, daha doğrusu hökumətə yaxın kütləvi informasiya vasitələri Laçın-Xankəndi yolunun bağlanmasından danışırdılar. Bir neçə gündən sonra orada, deməli, qaz xəttində də hansısa bir qəza oldu. Bəzi yenə də hökumətə yaxın mənbələr işarə edirdilər çox bilmişcəsinə ki, güya burada da bizim hansısa bir təzyiqimiz var. Sonra nə oldu? Sonra bütün dünya qalxdı ayağa, Azərbaycan tərəfinə təhdidlər başladı, çağırışlar başladı. Laçın yolunun maniyyəsiz işlənəcəyi ilə bağlı İlham Əliyevin 9 noyabr 2020-ci il gecəsi üzərinə götürdüyü öhdəlik xatırladıldı və demək olar ki, bu prosesi diqqətlə izləyən subyektlərin əksəriyyəti bizə çağırışlar elədi, bizi güya həmin sazişi pozmaqda ittiham elədi. İstər ABŞ olsun, səfirlik, dövlət departamenti səviyyəsində, kongresdəki dinləmələr səviyyəsində, Fransa olsun, Rusiya olsun, Avropa Birliyi olsun, hətta BMT baş katibi olsun. Əksər maraqlı subyektlər bu məsələ ilə bağlı məhz Azərbaycana müraciət eləyib, Laçın koridorunda gediş-gəlişin maniyyəsiz təmin edilməsini bizdən tələb elədilər. Dolayısıyla bizi Qarabağda yaşayan erməniləri blokadaya salmaqda qınadılar. Yəni biz əgər bu aksiyalara başlamışdıqsa ki, diqqəti Qarabağın müəyyən hissəsində hələ də Rusiya dırnaqarası sülh məramlarının nəzarət elədiyi ərazilərdə bizim suverenliyin təmin edilməməsinə cəlb eləyək. Oradakı bir sıra qanunsuzluqlara, o cümlədən ekoloji fəlakətə cəlb eləyək. Amma nəticədə yenə də Azərbaycan hakimiyyətinin bacarıqsızlığı üzündən, düzgün planlaşdırma və PR işi görə bilməməsi üzündən yenə də haqlıykən haqsız duruma düşdük. Baxın. Burada yenə də haqlı bizik. Çünki bizim torpaqlarımızda işğalçı ordu var, bizim torpaqlarımızda separatçı silahlı dəstələr var. Onlar Azərbaycan qanunlarını tanımırlar. O cümlədən bizim ekologiya ilə bağlı tələblərimizə də diqqət yetirmirlər. Azərbaycana aid olan təbii sərvətlər nəzarətsiz qaydada, Azərbaycan hökuməti ilə razılaşdırılmadan istismar olunur. Ona görə də biz bu tələblərimizdə haqlıyıq, amma biz onu həyata keçirən zaman elə üsul və vasitələr seçə bilmədik ki, özümüzün haqlı olduğumuz məqamlara diqqət cəlb olunsun. Əksinə, Ermənistan hökuməti də, vətəndaş cəmiyyəti də fəal şəkildə müdafiə olundu və Azərbaycan hakimiyyətinin bərbad beynəlxalq imicinə görə Azərbaycanın söylədiklərinə inamsızlıq göstərildi. Demək olar ki, baxın, bu hadisələri necə qeyim işıqlandırma baş verdi? Azərbaycan hakimiyyəti, xüsusilə ictimai televiziya və ona yaxın olan deməli kütləvi informasiya vasitələri gecə-gündüz bu aksiyanı işıqlandırırlar. Kim üçün? Daxili auditoriya üçün. Azərbaycanlılara təlqin olunur ki, baxın, yaxşı bir vətənpərvərlik aksiyası keçirilir, onun məqsədləri budur və s. və ilə axır. Azərbaycanlılar üçün bu PR aksiyasıdır. Dünyaya bu aksiya çıxarıla bilmir, yaxud da bizim istədiyimiz kimi çıxarıla bilmir.
Bakın problem bundadır. Dünya tamam başka bir şey görür. Biz Azerbaycan'dan bakanda başka bir şey görürük. Dünyadan bakanda ise başka bir şey görünür. Çünkü Azerbaycan hakimiyeti bugüne kadar ki repressif, avtokrat özünün əməlləriyle demeli elə bir şərait yaradıb ki, dünyada artıq Azerbaycan hakimiyeti tərəfinin bəri başdan yalan deyəcəyi ilə bağlı bir prezumpsiya, bir ön yargı yaranıb ki, artıq Azerbaycan tərəfi deyirsə, bu o tərəfdir ki, özünün vətəndaşlarına zülm eləyir, azad mətbuatı susturur, vətəndaş cəmiyyətini susturur, özünün ən qabiliyyətli vətəndaşlarını, siyasi fəallarını şərləyib həbs elətdirir. Ona görə də bizim sözümüz, Azərbaycan hakimiyyətinə yaxın olan mətbuatın sözü el arasında deyildiyi kimi biləcərdən o tərəfə keçmədi. Dünya yenə də bizi eşitmədi və yenə də qərbli, şərqli hamı birləşdi bu məsələdə. Yenə də biz təklənmiş olduq. Baxın, əgər heç olmasam bu məsələdə, məsələn, Rusiya tərəfindən hansısa bir pozitiv siqnallar gəlsəydi, o sülh məramlı adlanan İlham Əliyevin dostları, müttəfiqləri, heç olmasa bu aksiyaya biraz rəğbətlə yanaşsaydılar, gəlsəydilər onlar həmin o aksiya iştirakçılarının qarşısına çıxış eləsəydilər, bizim bu təzyiqimizdən istifadə edib Azərbaycanın suverenliyinin hansısa əlamətini Qarabağda təmin eləsəydilər, qərb tərəfindən də böyük bir ictimai baskı olsaydı, yenə bir təsəlli xalı olardı hökumətin ki, baxın, biz heç olmasa gözlə görünən hansısa nəticələr əldə etdik. Dünənə qədər gedə bilmədiyimiz mədənlərə indi bizim artıq ekologlar gedə bilir, bizim nazirliklərin nümayəndələri artıq Qarabağa gedə bilir. Eyb yox, bizi pislədilər dünyada, amma biz gözlə görünən bir nəticə əldə etdik. Amma indi vəziyyətin dramatikliyi və Azərbaycanın milli maraqlarına zidliyi ondan ibarətdir ki, nə Rusiya tərəfindən, o Rusiya ki, onu İlham Əliyev bizə müttəfiq elan eləyib və onun ordusunu Qarabağa öz imzası ilə dəvət eləyib, nə o Rusiya və onun sülh məramlıları bizim bu aksiyaları ciddiyə aldılar, bir addım da mövqelərindən geri çəkildilər, əksinə Rusiya tərəfindən də bizim ünvanımıza, Azərbaycanın ünvanına hörmətsiz açıqlamalar irəli sürüldü. Hətta müəyyən bir təhdidlər, hədələr də səsləndi. Rusiyanın müxtəlif yanaçı strukturlarından, müxtəlif hərbi ekspertlər, siyasi ekspertlər səviyyəsində hələlik. O biri tərəfdən də dünyanın digər hissəsi, Rusiyaya qarşı duran hissəsi, qərb hissəsi, Avropa Birliyi, ABŞ başda olmaqla bu bütün demokratik dünya da bizi yenə də haqsız bildi. Baxın, nə qədər növbəti dəfə hakimiyyət tərəfindən uğursuz bir iş görüldü. Bir daha vurğulayıram ki, mən bunun məsuliyyətini o gecə gündüz bəziləri xəstəlik taparaq, bu soyuq havada, orada gedib vətənpərvərlik şüarları səsləndirən soydaşlarımızın üzərinə qoymuram. Onlar öz bildikləri səviyyədə vətənin mövqeyini müdafiə edirlər. Amma dövlət idarə etməsi belə olmur. Ciddi bir planlama olmalı idi. Bütün bu deməli, məsələlər öncədən ölçülüb biçilməli idi və qarşıya real olan hədəflər qoyulmalı idi. İndiki kimi haqlı ikən haqsız duruma düşməli deyildik. İndi isə nə baş verir? İndi Azərbaycan hakimiyyəti bir neçə gündən sonra başa düşdü ki, aha, mən burada məqsədim Qarabağdakı bu separatizmə diqqəti cəlb eləmək idi. Azərbaycanın hökumət nümayəndələrinin Qarabağın heç bir qarış ərazisinə girə bilməməsinə diqqəti cəlb eləmək idi. Amma dünya belə algı qəbul elədi ki, güya mən burada yaşayan erməni milli azlığını blokadiya almışam. Ondan sonra başladılar ardıcıl bəyanatlar verməyə ki, yox biz yolu bağlamamışıq. Və tez-tez videolar göstərirlər ki, sülh məramlıların dırnaq arası maşınları gəlib keçir oradan. Söhbət sülh məramlılardan getmir. Yolu bağlamamaqla bağlı açıqlamalar da bizdən kənara çıxmır. Yəni, bütün beynəlxalq aləmdə o yanlış təəssürat artıq yaranıb. Azərbaycan hakimiyyəti bugün istəyir onu düzəltməyə, elan edirlər ki, qaz da bizlik deyil, qazın təhsilatı bizdən gəlmirdi, texniki problem varsa biz kömək eləyərik. Amma yenə də iş işdən keçdi. Nəticə etibarilə dünyaya belə bir mesaj getdi ki, hansı mesaj getdi? Bir, mesaj getdi ki, güya biz həmin o Qarabağın işğal altında bizim əhatə dairəmizdə, qanunlarımızın tətbiqi dairəsindən kənarda olan ərazidə yaşayan erməniləri cüya blokadada saxlamaq istəyirik, cüya qışın bu günündə onları humanitar hansısa çətinliklərə salmaq istəyirik. Oradan bilirsiniz, ermənilər bu şeyləri yaxşı bilirlər, ağlamaq onların peşəsidir. Deməli, çoxsaylı informasiyalar yaydılar bütün dünyaya, cüya hansı ağır xəstələr var.
Onlar onu Ermənistana apara bilmirlər. Bu qışın bir soyuq vaxtında qazları da kəsilib və s. işıqları da söndürülüb. Bir faciə, bir dramatizm yaratdılar ki, Azərbaycan güya orada dinç əhaliyə qarşı sistemli şəkildə təqib eləyir. Bu algını yaratdılar. Bəs biz nə deyirdik? Biz deyirdik ki, yox orada olan 30-40 min olsun 50 min erməni vətəndaş da bizim vətəndaşımızdır. Onların da bütün hüquqları təmin olunacaq. Biz cəmi bir ay bundan qabaq təkrar-təkrar bunu deyirdik. Və indi özümüzün düşünülməmiş hərəkətimizlə dünyada belə bir təəssürat yaratdıq ki, güya, mən bilirəm ki, belə deyil. Amma onlarda belə təəssürat yarandı ki, güya oradakı dinc əhalinin sıxışdırılması istiqamətində də addımlar atılır. Bu bir yanlış. İkincisi, biz özümüz istəməyərəkdən belə bir nəticəyə gəlib çıxdıq ki, azərbaycanlılarla ermənilərin bir yerdə yaşaması, qaynayıb qarışması mümkün deyilmiş kimi bir təəssürat yarandı. Bilirsinizmi? Bu, həmin deməli Qarabağdakı o separatçıların sözçülərinin argumentini gücləndirdi. Bu arada baxın, o Rusiyanın orada emissarı var. Demək olar ki, liderliyi götürüb üzərinə, Rusiya onu təmin edib ki, demək, Ruben Vardanyan hər yerdə Qarabağ separatçılarının təzə sifəti kimi danışmağa başlayır. Onun altını cızaraq hər zaman vurguladığı nədir? Biz Azərbaycanlılarla bir dövlətdə yaşaya bilmərik, bir yerdə yaşaya bilmərik, qonşu kimi yaşaya bilərik. İndi dünyaya biz istəməyərəkdən bu mesaj getdi ki, yox, bunlar barışmağa, bir yerdə yaşamağa hələ hazır deyirlər. Bu təəssürat getdi. 3. Dünyaya belə bir təəssürat getdi ki, həqiqətən də Rusiyanın sülh məramlarının orada olması lazım imiş. Rusiyaya nifrət eləyirlər, Rusiyanı təkliyiblər, Rusiyanı Ukraynada məğlub eləməyə çalışırlar. Amma Azərbaycan-Ermənistan münaqişəsində onlarda artıq bizim əleyhimizə belə bir təəssürat yarandı ki, nə qədər Rusiya başqa yerlərdə mürtəcə bir qüvvə olsa da, amma Qarabağda onların o dırnaqarası sülh məramlığına ehtiyac var, yoxsa oradakı erməni milli azlığına çox böyük fəlakət yaşanmış olar. Axı bizim məqsədimiz bu təəssüratı yaratmaq deyildi. Və biz bu təəssüratın yaranmağına kömək etməməliydik. Amma bu təəssürat da formalaşdı. Və nəhayət, Rusiya halından çox məmnundur. Rusiya bütün dünyaya nümayiş etdirdi ki, həm Azərbaycan-Ermənistan münaqişəsi ilə bağlı son söz onundur. Heç bir Brüssel formatı, heç bir Washington planı onun istəmədiyi şəkildə həyata keçə bilməz. O çox məmnundur ki, dekabrın 7-sində nəzərdə tutulmuş Brüssel görüşü ləğv olunub, baş tutmadı, gərginlik artdı, azərbaycanlılarla ermənilər arasında ritorika yenidən müharibə ritorikasına kökləndi və Rusiya yenidən regionda söz sahibi oldu. Bugün azərbaycanlılar da, ermənilər də gözlərini dikiblər Rus generallarının ağzına ki, onlar nə deyəcəklər? Deməli, hətta Ermənistandakı Rusiya əleyhinə olan qüvvələr də bugün müəyyən bir yaltaqlanaraq mesajlar verirlər Rusiyaya ki, Rusiya onların xeyrinə addım atsın. Azərbaycan hakimiyyəti də istər-istəməz gözünü dikib kimə? Volkovun ağzına. Volkov kimdir? Rusiyanın yüzlərlə generalından biri. Yəni biz hətta artıq Putin'dən, Lavrovdan da yox, onun ucqarların birinə təyin elədiyi canişin Volkovdan artıq mədət umuruq. Bu vəziyyətə gəlib çıxdıq biz. Ona görə də hesab edirəm ki, xoş məqsədli olmağından asılı olmayaraq, düşünülməmiş və necə deyərlər, o üzünə gözünə bulaşdıraraq həyata keçirilmiş tədbirlərin nəticəsində təəssüf ki, yenə də situasiyadan Rusiya uduşdu çıxır, Ermənistan özünün yenə də o əzabkeş blokadaya məruz qalmış obrazını gücləndirmək üçün istifadə eləyir. Beynəlxalq aləmdən Rusiyanın o dırnaqarası sülh məramlarını əvəz eləyəcək artıq qərb sülh məramları üçün zəmin yaradır. Onlara izah eləyirlər ki, bizi burada tək buraxmaq olmaz. Hətta Rusiya buradan gedəcəksə, Rusiya imperiya siyasəti Ukraynada məğlub olacaqsa və Rusiya buradan çəkiləcəksə, əvəzində ATƏT-in çox millətli sülh məramları gəlməlidir. Baxın, bax, iki daşın arasında erməni təbliğatı onu işləyir. Biz burada bir-birimizə təsəlli veririk, çalıb oynayırıq, bir-birimizə baxırıq. İTV-nin proqramlarına Azərbaycandan kənarda baxan kimdir ki? Azərbaycan hökumətinin yaydığı bu təbliğatı Azərbaycandan kənarda baxan kimdir ki?
Amma Ermənistan təbliğatı dünyaya, baxın, o işi təbliğ eləməklə məşğuldur ki, regiona Rusiyadan sonra, Rusiyanın o dırnaqarası sülh məramları gedəndən sonra da çox millətli sülh məramlar gəlməlidir. Əks təqdirdə Azərbaycan bizi məhv eləyər. İndi gördünüzmü, əziz həmvətənlər? Niyyətin nə olmağından asılı olmayaraq, çox təəssüf ki, nəticə yenə də bizim əleyhimizə oldu. Necə ki, o sentyabr döyüşlərində biz haqlıykən haqsız duruma düşdük və ondan sonra BMT Təhlükəsizlik Şurasından Avropa Parlamentinə qədər hər yerdə qınandıq və müttəfiqlərimizi xeyrisini itirdik. Ermənistana çoxlu sayda müttəfiq qazandırdıq. İndi bu tədbir də çox təəssüf ki, mən buna gerçəkdən təəssüf edirəm. Çünki bu milli maraqlarımıza vurulan zərbədir. Yenə də Ermənistanın və Rusiyanın xeyrini işlədi. Biz buradan heç nə əldə eləmədik. Heç olmasa bizə bir təsəlli verib, Volkov gəlib orada o 6 gecə gündüz aksiya keçirən adamları bir 2 dəqiqə dinləmədi də. Heç olmasa o bir təsəlli olardı. Hərçənd o nə həll eləyir ki? Hərçənd ki, mən hesab edirəm ki, Rusiya hakimiyyəti, Azərbaycan hakimiyyəti ilə, öz müttəfiqləri ilə çox acımasız davrandı. Əslində, heç olmasa o jesti eləməli idilər. Bu qədər Azərbaycan hakimiyyətinə, onun ordusunu Azərbaycana gətirmiş hakimiyyətə, bütün dünyadan təcrid olunduğu halda Azərbaycanı Rusiyaya müttəfiq eləmiş hakimiyyətə bu qədər gərək acımasız yanaşmaydılar. Heç olmasa onlara bir təsəlli addımı atmalı idilər. Heç olmasa gəlib orada da Volkov yalandan bir şeylər deməli idi. Hətta bunu da eləmədilər. Və nəticə etibarilə biz çox təəssüf ki, Rusiyanın və Ermənistanın regionda münaqişə ilə bağlı mövqeyinin daha da güclənməsinə şahidlik eləməli olduq. Çox təəssüf.